Mən Nofəri heç tanımıram. Adının heç Nofər olduğunu belə bilmirdim. Bu insanla mənim heç vaxt yaxından, uzaqdan heç bir tanışlığım yoxdur. Bir qaz xəbər verir ki, bu sözləri Ölkə Aza açıqlamasında adı oğlu tərəfindən ehtiyatsızlıq üzündən güllənənən gitara ifaçısı Nofər Süleymanovla sevgi münasibətində hallandırılan müğənni, xanəndə və Turay Hüseynova bildirib. O yayılan xəbərlərin əsassız şər böhtan olduğunu deyib. Hətta mən onun fotosunu görəndə düşündüm ki, cavan adamdır, görəsən koronavirustan rəhmətə gedib. Yəni düşünün, ölüm səbəbindən belə xəbərsiz idim. Bunlar isə durub mənim adıma onunla sevgi münasibətində hallandırırlar. Hansı sübutla? Mən 2 ildir Türkiyədə yaşayıb fəaliyyət göstərirəm. Mənim qarşıma sübut qoysunlar. Mobil operatorlardan siyahı çıxarsınlar. Görsünlər, ümumiyyətlə bu insan 2 il ərzində mənə zəng edib, o saytın bu xəbəri yazanların vicdanı şərəfi yoxdur ki, mənim haqqımda bu cür yalan, böhtən xarakterli xəbərlər yayırlar. Əməkdaşımızın bu haqda məhkəməyə müraciət edəcəksinizmi sualına Bəturə Hüseynova belə cavab verib. Bu haqda hələ düşünməmişəm. Qərarsızam, düşünürəm ki, bəlkə heç bu cür mənəviyyətsiz insanlara heç baş qoşmayım. Ancaq o insanların bu cür hərəkətlərinə görə cəzalanmalı olduğunun vacibliyini də dərk edirəm. Ona görə qərarsızam, deyə o fikrini tamamlayıb. Qeyd edək ki, News24az saytı mərhum Nofəl Süleymanovun ölümünə səbəb müğənni xanəndə Bəturə Hüseynova arasında olan sevgi münasibəti olduğunu iddia edib. Bildirilir ki, mərhum ifaçı bu münasibətə görə həyat yoldaşı ilə tez-tez mübahisələr edib, ona şiddət göstərib. Anasına olan təzyiqlərə dözməyən oğlu isə məlum hadisəni qəsdən törədib. Allah rəhmət eləsin.